Parıldı. Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllədə yerləşən və partlayış nəticəsində uçqun baş vermiş 2 mərtəbəli yaşayış evinin dağıntıları altından Fövqəladə Hallar Nazirliyinin qəza xilas etmə qüvvələri tərəfindən daha bir nəfərin cəsədi çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Cəsədi çıxarılan həmən dağıntılarda həlak olmuş 1988-ci il təvəllüdlü Aytan Müsayevanın qızı 8 yaşlı Fatimə Müsayevadır. Nazirlikdən bildirilib ki, dağıntılar altında qalan şəxsin olmadığı nəzərə alınaraq Fövqəladə Hallar Nazirliyi tərəfindən axtarış xilas etmə əməliyyatları sona çatdırılıb. Qeyd edək ki, Nazirliyin qəza xilas etmə qüvvələrinin operativ müdaxiləsi və peşəkar fəaliyyəti nəticəsində dağıntılar altından 6 nəfər xilas olunub. 2 nəfərin cəsədi tapılaraq aidiyyəti üzrə təhvil verilib. Hörmətli Baku TV izləyicilərim, ötən gün baş verən partlayış nəticəsində dağıntılar altında qalan Fatimə üçün edilən dualar çox təəssüflər olsun ki, qəbul edilmədi. Məhz dağıntılar altında qalaraq dünyasını dəyişən Fatimə növbəti gün, yəni bu günləri dağıntılar altından sadəcə cəsədi çıxarılaraq aidiyyatı üzrə təhvil verildi. Təbii ki, ailənin acısı, ağırısı sözlə ifadə edilə bilməyəcək dərəcədədir. Məhz hal-hazırda da Bak TV-də canlı yayındayıq və özür istəyirəm, çox özürlü sayın ki...